Gəncənin maşın bazarında durğunluq hökm sürür. Mövcud vəziyyət artıq bir aydan çoxdur ki, davam edir. Buna səbəb həm daxili, həm də xarici amillərdə. Ən əsası bunlar o xarici və daxili amillər dəqiqliklə nələrdən ibarətdir, onu isə süjetimizdən biləcəyik. Bu ilin oktyabr ayında Azərbaycanın avtomobil bazarında aktivlik sentyabra nisbətən daha aşağıdır. Durğunluğun əsas səbəbi isə qiymətlərlə bağlıdır. 2-3 ay əvvəlki qiymətlərlə müqayisədə bahalaşma 2000 manata kimi özünü göstərir. Bu da bazara üst tutanların əli boş qayıtmasına səbəb olur. Sovet maşınları maraqlanır, 06-07. Qiymət onun oynayır da, düşür, qalxır da. 5000-ə də var, 10000-ə də var. Müəyyən maşınlarda artım var. Məsələn, 015-də artım var. Bazı mənə 5000 aldım, indi 7000-ə verirlər. Niva ilə maraqlandım, qiyməti münasibdir, qiyməti bahadır. İlinə görə qiymət bahadır. Neçə dedilər? 9,5. Əvvəllər yəni həmin maşını 8-8,5 ala bilərdik. Bunu 11500-ə deyirlər. 2005-in maşındır. 10500-ə mən verirəm. Amma vermir. Narazı olan alıcılardan fərqli olaraq satıcılar qiyməti normal hesab edir. Amma alıcılar kimi onların da narazı qaldığı məqam var. Alıcı çox azdır, yəni qiymət deyirik, alıcı zəifdir. Gəlib soruşurlar, yəni maşına baxırlar, hələ ki alan yoxdur. Yəni var, hər şey bahalaşıb deyə qiymətdə artım var. Hamı ucuz maşın axtarır, deyirik, elə bilirsiniz nətər, həm ucuz olsun, həm yaxşı olsun. Gələk, yaxşı maşında yaxşı qiymət olur da, belə deyim. Qiymətlər yəni, belə həmişəki kimidir. Sovet 5000-dən yuxarı, İnamarkada 13000-dən yuxarı başlayır yaxşılar. Xaricdən gəlir, baha gəlir, çıxır da rastamoşqası. Qala məsələn 2005-2007 gətirmək olurdu İnamarkaları. Opel-di, Hyundai Sanata, yəni belə şeylər. İndi gətirmək olmur. 2013-dən yuxarı gətirmək olur. O da ki, ona görə bahadır. Ekspertlər deyir ki, həm yeni, həm də köhnə avtomobillərin qiyməti tək yerli bazarla tənzimlənmir. Ölkəmizdə xaricdən gətirilən də kifayət qədər avtomobil var. İdxala qoyulan məhdudiyyət də qiymətlərdə yerli bazara öz təsirini göstərir. Ölkənin avtomobil bazarındakı durğunluq regiondakı geosiyasi və iqtisadi vəziyyətlə də bağlı ola bilər. Adətən ölkənin avtomobil bazarı avqust ayında durğunluq olurdusa, sentyabrın 15-dən sonra bazar aktivləşirdi. Bu il belə olmadı. Düşünürəm ki, bazar noyabrın 10-dan sonra aktivləşəcək. Yaşı 10 ildən çox olan avtomobillərin idxalı məhdudlaşdırılandan sonra bu mart ayında olmuşdu. Aprel-may ayında qiymətlər təxminən 3% civarında yüksəlmişdi. Sonuncu dəfə qiymət yüksəlməsi yeni avtomobillərdə avqust ayında baş vermişdi və təxminən bu 5% civarındaydı. Ekspert ilin sonuna kimi qiymətlərdə ucuzlaşmanın olacağını güman etmir. Ayşə Rızayeva, Amin İskəndərov, Gəncə.